sonra buyur inşallah. Buyur Azadem. Keşiş kaçtı dağlar, ona yol verme. Yollarda teylenen o kerem menem. Zarıtma sazını ay aşık kardeş. Tillerde söylenen o kerem menem. Feratla şirin size eyandı. Leyli ile Mecnun bəs necə candı. Kerem'in oduna əsli də yandı. İllərdə söylənən o kərəm mənəm. Gözlərim müştaqdı onun gözünə. Dişlərimi çəkdirdim, baxdım üzünə. Çıxdım dağlarına, indim düzünə. Çöllərdə söylənən o kərəm mənəm. Zahidin sözləri sizə qandırar. Qəflətdə yatanı tez uyandırar. Kənarda dur, odum səni yandırar. Dillərdə söylənən o kərəm mənəm. Maşallah. Allah razı olsun, Allah ömür versin.